Yay mürəbbələrinin, yay komportlarının sezonudur. Videoda da görürsünüz. Hamısından bacardığım qədər almışam və həm özüm üçün bişirəm, həm sizlər üçün video çəkirəm. Bugünkü videomuzun mövzusu isə malina cemidir. Həm dadı, həm qoxusu, həm də praktik hazırlama qaydası ilə möhtəşəm bir ləzzətdir və qripin, soyuq dəymənin ən sevmədiyi meyvələrdən biridir. Qış boyunca çayımıza qatıb içirik. Belə ki, ilk olaraq meyvələrimizi yaxşıca yuyuruq. Daha sonra isə suyunun süzülməsi üçün gözləyirik. Qeyd edim ki, əzilməyi problem deyil. Yaxşıca yuyun, əzilsə də olar. Onsuz da biz meyvələri növbəti etapda əzəcəyik. Yaxşı yuduqdan sonra isə saxlayırıq. Suyu tam süzülür. Çünki meyvəni bişirməyəcəyimiz üçün suyu yaxşı süzülməsə qıcqıra bilər. O səbəbdən də yaxşıca süzülməyini gözləyirik. Meyvənin suyu süzüldükdən sonra isə bir qazan ləyənə əlavə edib yaxşıca kartof əzən vasitəsilə əzirik. Qeyd edim ki, blenderdan keçirmirik. Çünki blenderdan keçirdəcəyimiz zaman meyvə çox sulanacaq. Bu da bizim işimizə mane olacaq. Yaxşı bir nəticə əldə etməyimizin qarşısını alacaq. Bu şəkildə kartof əzən vasitəsilə yaxşı əzirik. Hətta əgər kartof əzəniniz yoxdursa, əlinizlə də əzə bilərsiniz. Əsas məqsədimiz yaxşıca əzilməsini təmin etməkdir. Bu səbəbdən də mümkün qədər yaxşı əzməyə çalışırıq. Meyvələrimizi əzdiyi hazırladıq. Daha sonra isə kiloya kilo prinsipi ilə üzərinə şəkər tozu əlavə edirik. Məsələn, mənim meyvəm 2 kiloqram 700 qram idi. Üzərinə 2 kiloqram 700 qram şəkər tozu əlavə etdim və yaxşı şəkər tozu tam əriyənə qədər, qarışana qədər qaşıq vasitəsilə qarışdırdım. Bu şəkildə hazırladıqdan sonra meyvəni bişirmirik. İşimiz əslində yekunlaşıb. Sadəcə 5-6 saat sərin bir otaqda saxlayıb, ən az saatda bir dəfə təkrar qarışdırırıq ki, içərisindəki şəkər tozu tam yaxşı əriyib həll ola bilsin. Qeyd edim ki, növbəti videolarda malina mürəbbəsinin hazırlamasını da paylaşacağım. Adını tam dəqiq bilmirəm. Moruq gedir, yoxsa malina gedir. Yəni, zaten hansı meyvə olduğunu özünüz görürsünüz. Səhv etmirəmsə Azərbaycan dilində malina, moruq, rus dilində isə malina olmalıdır. Bizdə daha çox malina adıyla məşhurdur. Bu şəkildə hazırladım və stolun üzərində kondisioner olan bir otaqda 5-6 saat saxlayıb, hər saat başında isə qarışdırdım. Daha sonra isə bankalara əlavə etdim. Siz burada son halını da görə bilirsiniz qabın içərisində. Bankalara əlavə etdikdən sonra isə hər bankanın üzərinə 1 çay qaşığı şəkər tozu əlavə edirəm ki, qalan zaman üzərində kiflər yaranmasın. Daha sonra isə ağızlarını yaxşıca presləyib soyuducuda saxlayıram. Hazırlayan hər kəsə nuş olsun.